kesilmesi gün eynəklərinin olan tələbatı artırır. Əksəriyyət gün eynəkləri seçərkən onun formasına, rənginə diqqət etsə də, təəssüflər olsun ki, sağlamlıq və rahatlıq ikinci plana keçir. Bəs mütəxəssislər gün eynəkləri alarkən nəyi tövsiyə edirlər? Artıq şəhərdə hər addımbaşı gün eynəklərinin satışına rast gəlmək olur. Küçədə, optik və ya aksesuar mağazalarında fərqli dizayna, qiymətə və keyfiyyətə malik gün eynəkləri təklif olunur. Bəzən gözümüzə ziyan olmasın deyə gedib ən bahalı eynəkləri alırıq. Ancaq onların orijinal olub olmadığını bilmirik. Gün eynəklərini əsasən 3 qrupa ayırırlar. Kosmetik, gündən qoruyan adi və çox yüksək müdafiəli eynəklər. Çoxumuz sağlamlıqdan çox məhsulun qiymətinə və xarici görünüşünə önəm veririk. Bu isə gözlərimizin zamanla sıradan çıxmasına səbəb olur. Ümumiyyətlə, eynək seçərkən diqqətli olmaq lazımdır. Səhv seçilmiş gün eynəkləri gözlərin zəifləməsinə, göz təzyiqinin yaranmasına səbəb olur, baş ağrısı yaradır. Gün eynəklərinin gözə qoruyucu qabiliyyətini nəzərə alaraq, yay və yaz fəsillərində gün eynəklərinin əhali tərəfindən daha çox tətbiq olunması həkimlər tərəfindən də məsləhət görülür. Lakin əhaliyə gün eynəkləri alarkən mütləq həkim nəzarəti altında yoxlanmalı, onlara göstərişin olub-olmamasını aydınlaşdırmalı və gün eynəklərinin mütləq optik salonlardan, yəni keyfiyyətli gün eynəklərindən istifadə etməyə məsləhət görərdik. Həmsöhbətimiz həmçinin bildirdi ki, düzgün seçilmiş eynəklər zərərsiz olduğu üçün hər yaşda gün eynəklərindən istifadə etmək olar. Oftalmoloq deyir ki, gün eynəkləri gözlərimizi gün parlamasından, radiasiya zərərlərindən, göz qapağı dərisinə dəyə biləcək zərərlərdən qoruyur. Yəni, gün eynəklərini alarkən optik salonlara müraciət etsinlər və optik salonlarda hal-hazırda satışda olan gün eynəklərinin sertifikasını tələb etsinlər və sertifikasiya olunmuş, Azərbaycan Səhiyyə Nazirliyi tərəfindən verilmiş sertifikasiya olunmuş şüşələrdən düzəlmiş gün eynəklərdən istifadə olunması məqsədə uyğundur. Həkim onu da bildirib ki, uşaqlara keyfiyyəti məlum olmayan eynəklər geyindirmək olmaz. Bu, onların görmə qabiliyyətini hədsiz zəiflədir.